hoş gördük. Bugün keçmiş vicdan məhbusu, hüquq müdafiəçisi, hazırda mühacir həyatı yaşayan Vidadi İskəndərli ilə çox maraqlı söhbətimiz olacaq, uzun çəkməyəcək və çox da sensasiyalı xəbərlərlə, informasiyalarla Vidadi bəyi narahat etdik ki, o informasiyaları bizlə bölüşsün. Bilirsiniz ki, Vidadi bəy çox bilgili adamdır, çox uzatmıram. Vidadi bəy sizi salamlayıram. Şadam və bir xeyli müddətdir ki, danışmırdıq. Sizin də fəaliyyətinizi mən görürəm, izləyirəm və elə sensasiyalı məlumatlar da paylaşırsınız. Xoş gördük sizi. Çox sağ olun, Tural bəy. Birincisi minnətdarımı bildirirəm. Mən hər zaman sizi və kanalınızı izləyən və dəstəkləyən adam olmuşam, amma siz məni təqdim edəndə gərək ora bir şey də artırardınız. Keçmiş deputatlığa namizəd 2 dəfə və hər iki 2010 və 2015-ci ildə hər iki seçkidə həbs olunmuş Vidadi İskəndərli. Həm də qələbə çalmışdınız. Sizin də haqqınız. Bəli, hər ikisində 2010-cu il tarixdə 3500 və 200 kaset təqdim etdim. Mən sizə öz çıxışlarımda bunu demişəm. 2010-cu il tarixdə oktyabrda sonuncu mən danışdım. Buna qədər hakimiyyət orqanları danışıqlar aparırdı məndən. İntensiv danışıqlar aparırdı. Yəni, ən yüksək səviyyədə sonra Qudret Həsənquliyevi göndərdilər, sonra yaxın dostlarımı, qardaşımı. Nəysə, uzun sözün qısası, heç bir şərtə razı olmadım və oktyabr ayında 2010-cu il tarixdə 4 dəqiqəlik çıxışıma 2 sutqada milyondan çox insan izlədi və tarixdə ilk dəfə Televidiniyada, televizyon kanalında deputatlığa 89 saylı Göyçə Ağdaş seçki dairəsindən tarixdə ilk dəfə olaraq televizyon kanalından İlham Əliyevi rüşvət xoru və korrupsiyoner adlandırdım. Elə səhərisi seçki başlayanda artıq məndən qabaq baş prokuror olacaq Karalov Zakir istintaq qrupu göndərmişdi və mənim o çıxışım o qədər təsir etmişdi ki, insanlar, bütün seçicilər mənim tərəfə keçmişdi, hətta Yeni Azərbaycan Partiyasının üzvləri, hətta hakimiyyət orqanları, hətta müəllimələr, hamısı mənim tərəfimə keçmişdi və səhv etməyimsə 12 yoxsa 18 məntəqədən 3500 saxta sənəd, saxta bülletenlər, artıq o vaxtı Xalq Təsərrüfatı İnstitutunun rektoru mənim tərəf müqavimim olan Şəmsəddin Hacıyevin xeyrinə artıq 3500, yəni seçki başlayanda hələ qutuya atılmamış 3500 saxta bülütenlər əldə etdim, götürdüm, göstərirlər mənə. Ondan sonra da təxminən bir 200-ə yaxında saxta pasportlar, arayışlar, ümumilikdə 3800 sənəd götürdüm. Məni həbs etdilər, sonra toxunulmazlığım vardı, bıraqdılar. Mən Bakıya gəldim, mətbuat konferansı etdim və bütün bu sənədləri ATƏT-in müşahidəçilərinə, Amerika Departamentinə, Kongresinə, bütün dünyada mövcud olan hüquq müdafiə təşkilatlarına göndərdim. Lakin mənə qarşı Azərbaycanda Tural bəy, yeganə adamam ki, Azərbaycan Respublikasının cinayət məcəlləsinin 159, yəni seçkiyə müdaxilə etmə, fikir verin, 3500 saxta sənəd götürmüşəm. Cinayət məcəlləsində yazır ki, qanunsuz seçki komissiyasına müdaxilə etmək maddəsidir. Mən qanunu müdaxilə etmişdim ama. Əlimdə maddi sübut deyilən 3500 sənət var idi. Lakin mənə cinayəti qaldırdılar, öncə həbs etmədilər və 8-9 ay sonra Ərəb İnqilabları İctimai Palata yarandı. Sonra mən fevralda inqilaba çağırdım İctimai Palatada və aprel ayın 2-si həbs etdilər, 17-si də həbs etdilər və 2 mayda 49 yaşımda 2011-ci il tarixdə həbs etdilər və Göysərayon Məhkəməsinin hökmü ilə 4 il müddətinə Azərbaycan Respublikasının cinayət məcəlləsi 159, yəni seçkiyə müdaxilə etməklə və 160-cı maddə seçki hüququnu pozma. Güya mən qışqırmışam, seçicilər də gəlməyiblər seçkiyə. Sonra da xuliqanlıq verdilər ki, güya kimsə döymüşüm. Beləliklə, elə 2 ay keçməmiş, hələ istintaq müddətində bütün dünya tərəfindən vicdan məhbusu hesab edildim. İlk türmə həyatım oradan başladı, sonrası 2015-ci ildə. Vidadi bəy, sizi
İzleyicilerimiz hamısı tanıyır. Özünüzü yok, ben başka şey demek istedim. Yani özür istedim Tural Bey. Ben demek istedim ki yani bugünlerim çok adamlar danışır ki seçkini subut eder. Ben tüm dünyaya hatta Avrupa İnsan Hakları Mahkemesi'ne gönderdim. Avrupa İnsan Hakları Mahkemesi de belə deyək saxta hükmü belə deyək kuvvəsində saxlam. Vidadi bəy, bu seçki 1 sentyabr seçkiləri çox biabırçılıqlarla keçdi və bu parlamentə təyin olunan yeni və köhnə deputatları siz özünüz də bizim efirdən başqa da ifşa etmişsiniz. Elə məlumatlar efirdən əvvəl də mənimlə bölüşdünüz ki, mən düşündüm və xahiş etdim ki, bunları ictimaiyyət qarşısında da insanlara özləri də açıq bilmiş olsunlar və sizin dilinizdən eşitsinlər. Xüsusən də sizin uzun illərin deputatı olan Qüdrət Həsənquliyevlə sıx əlaqələriniz olub. Mən demirəm, əlaqələr dostluq əlaqəsi olubdur, amma hakimiyyətin daxilindən sizə çoxlu məlumatlar ötürüb Qüdrət Həsənquliyev və indi özünüz danışarsınız və nə hikmətdə həm də bu Qüdrət Həsənquliyevin uzun illər deputat olmasının səbəbi nədir? Bu nədir? Axı bu necə deyək, nazir olmayıbdır, bu oliqarx olmayıbdır, bu kim olubdur ki, bu qədər İlham Əliyev nə atası, nə də ki, özü ondan ayrıla bilmir, bu nə böyük bir savad sahibi deyil, hüquqşünas deyil, xarici dillər bilmir, xarici əlaqələri yoxdur, bu nədir axı qalır? Amma tək Qüdrət Həsənquliyev söhbət deyil, başqaları da var, sizin Fazıl Mustafa haqqında məlumatınız da var, sonra bu öz qızını deputat edən, günahı deputat edən Fəzail Ağmalı haqqında məlumatlar var və digərləri haqqında və sizin də bir çıxışınızı mən dinlədim. Elman Nəsirov mənim tərəf müqabilim olub Göyçayda 2015-ci ildə. Elman Nəsirov, əylə-əylə inən. Bəli, Akula. Onlardan bir danışağın və siz də məlumatlar bölüşdünüz, düz bu haqda çıxış etdiniz. Mən də bir qısa olaraq o videonuzu yayımladım. Naxçıvan Yeraz klanının bu parlamenti belə qurub İlham Əliyev. Naxçıvan Yeraz, bəziləri şəhərlərdə və s. yazdılar ki, bölücülük edirik və s. Dəyərli izləyicilər, bu bölücülük deyək. Bölücülüyü Əliyev atası və özü edibdir, edir. Bizim sadəcə işimiz bu bölücülüyü sizə bildirir ki, bunlar bölüblər. Biz sadəcə informasiya veririk. Biz bölmürük ki, bölüblər artıq. Bölüblər sadəcə sizə deyirik ki, bölüblər və söhbət də sıravı Naxçıvanlıdan yetmirik. Naxçıvanın yarısı, üzr istəyirəm hamınızdan, Türkiyədə kimlər isə otellərdə, kimlər gecə qonularında qaçqından betər yaşayırlar, padvallarda yaşayırlar Naxçıvanın yarısı. Söhbət mafiyalardan gedir o, qruplaşmış 10, 20, 30, 50 nəfərin bir öz ailələrindən gedir. Söhbət Naxçıvanlıdan yetmir. Yerazların hamısından yetmir ki, yəni qərbaz deyil. Rüfət Səfərov da bədbəxt, indi üzr istəyirəm, bədbəxt deyirəm mən yenə də, o da həbs həyatı yaşayıbdır, günahsız şərlənibdir. Söhbət sıravi Yerazdan, qərbaz Azərbaycanın Naxçıvanından yetmir, mafiyadan gedir. Yəni bu haqda biz danışdıq və elə Vidadi bəy də ətraflı danışdı. Vidadi bəy, istəyirəm biraz geniş azad söz izləyicilərlə də bölüşəsiniz. Nə məsələdir? Kimlər deputat edildi? Niyə bunlar, niyə parlament belə quruldu? Buyurun. Tural bəy, öncə mən rus dilində təhsil olmuşam, amma siz şərqşünassınız və çox gözəl bilirsiniz ki, seçki sözü nə deməkdir? Yəni seçmək, alternativ seçki deməkdir. Nə isə seçirsən də, iki şey olmalıdır ki, ikisindən birini seçirsən də. Mən elə səhv etmirəmsə, parlamentdən seçkilərindən bir neçə gün qabaq sizə qulaq astım, şəxsən sizə qulaq astım. Həmin bu 125 deputatın seçiləcəyini siz öz telekanalınızdan bir-bir adlarını dediniz. Siz, şəxsən siz də dediniz, başqaları da dedi. Yəni, demək istəyirəm ki, bu heç kəsə sir deyil. Artıq İlham Əliyev elə bir həddə gəlib çıxıb ki, yəni o heç nəylə və heç kəsdən hesablaşmır. Söhbət burada konkret Qüdrət Həsənquliyev və digərlərindən gedirsə, Elman Nəsirovdan, Zahid Orucdan, Fazıl Qəzənfərovundan, sonra Elman Nəsirovu dediyim, Aydın Mirzazadədən, Fəzail Ağamdan. Təzə seçilən təyin olunanlar, tənzilə məqsədən. Gördüm, onu yaman artışa tutmuşsunuz siz. Bilirsiniz,
Bunların hamısını mən 30 ildir tanıyorum. 30 ildir. Bak bu deputat təyin edilənlər var. O cümlədən də Göyçaydan 6-cı dəfədir keçmiş Hayat Mütəllibov partiyasında olmuş Sabir Hacıyev. 6-cı dəfədir. Mən tək üzr istəyirəm. Yerazlardan danışmıram ki. Mən öz Göyçay alimdən də danışıram, Adamdan da danışıram, Qarabağdan da danışıram. Yəni Sabir Hacıyev 6-cı dəfədir Göyçaydan deputat seçilir. 30 il müddətində Tural bəy bir dəfə də olsun ağzını açmayıb. Qaldı Qüdrət Həsənquliyevə. Bəli. Doğrudan heç adım mənim yadımda deyil idi. Bəli, Sabir Hacıyev öz də mənim yeznəmin bibisi oldu. Yəni, yaxın qovumluq əlaqəmizdə var. Nə olsun yaxın qovumluq əlaqəmiz olandı? Ayaz Mütəllibov mavini idi. Ayaz Mütəllibov dövründə hüquq şöbəsinin müdürü idi. Və Ayaz Mütəllibovun partiyasına bax satdı, satılmışlardan biridir. Görürsünüz, siz heç adını bilmirsiniz. Amma bu adam 30 il, 30-cu il olacaq ki, deputat təyin edilir Göyçayda. Neçə? Söhbət Qüdrət Həsənquliyevdən. Mən Qüdrət Həsənquliyevin sözünün açığı siz dediniz ki, dost olmamışsınız, bizim çox gözəl münasibətimiz olub. 1989-cu ildən biz Xalq Hərəkatında tanış olmuşuq, mitingdə tanış olmuşuq. 1992-ci ildə mən Eskeri Prokurorluğundan Azərbaycan Respublikasına gələndə, Dağlıq Qarabağda istintak qrupası var idi, prokurorluğun. Mən ora gələndə Nəsimi rayon prokurorluğuna vermişlər. Qüdrət Həsənquliyev mənim stajyorum olub. Stajyorum olubdur. Özdə açıq deyim sizə, ilkin olaraq əqidəli idi o vaxt. Əqidəli idi, savadlı uşaq idi. Özdə hüquqşünasdır, hüquq fakültəsini o, Əl-Məmməd Nuriyev, Əli Kərimli, bunlar hamısı bir qrupada oxuyublar. Söhbət bundan gedir ki, niyə məhz Qüdrət Həsənquliyev və Fazil Qəzənfər oğlu bunlar radikal müxalifətçilər idi. Xalq cəbhəsinin radikal qanadları idi. Və mənim çox gözəl münasibətim olub, mən Qüdrət Həsənquliyev əslən Qafandandır, Əbrəqunuz kəndində yaşayır. Onun qardaşındır 2000-ci ildə. Qafandandır? Əsli Qafanlıdır, bəli. Vilayət Eyvazovdan indi Azərbaycandandır. Hə, Vilayət Eyvazovdan Qafanda da eyni kətləndilər. İndi isə Naxçıvanda Əbrəqunuzda Qüdrət olur, elə Əbrəqunuzda da Vilayət Eyvazovun əsabələri olur. Yəni, niyə məhz? Tural bəy, mən öncə başqa şeydən başlamaq istəyirəm. Mən gələcəm bu məsələyə, açıqlama verəcəm sizə. Bəlkə də vaxtı ilə dövlət sirri olan bu sirrləri sizin kanalda bilirsiniz ki, mən çox sensasyonlu şeylər demişəm. Elə şeylər var ki, mən onu açıq deyəcəm sizə. Demək, 1995-ci ildə Qüdrət Həsənquliyev həbs edilmişdi və onu 8-ci polis bölməsində möhkəm döymüşdülər. Hətta başqa şey etmiş də istəmirəm bu barədə. Onu mənlə İskəndər Əmidov çıxartdı türmədən. Mən çıxartdım onu türmədən. Bilirsiniz ki, o vaxt proporsional majoritar sistemi olanda Qüdrət Həsənquliyev artıq rəhmətli Əbülfəz Elçibəydən sonra müşavirə idi Elçibəyin. Və Kərəkiyə də məndən birgə gedib Qüdrət Həsənquliyev. Mən onu 6 sentyabr 93-cü ildə Kərək Naxçıvanda olmuşam onun qardaşının toyundan. Oradan da biz Kərəkə Əfəz Elçibəyin yanına getdik. Və çox gözəl münasibətlərimiz var idi. Hətta 1993-cü ilin aprel ayında Əli Kərimli dövlət katibi olanda onun özünə mavin apardı. Necə oldu bu? 30 ildir necə deputat olur? İndi deyirəm da. 2000-ci il tarixdə parlament seçkilərində Qüdrət Həsənquliyev Xalq Cəbhəsi Partiyasının nümayəndəsi idi MSK-da, katibi idi. Yəni, Məzahi Pənahovun katiblərindən biri idi. O vaxt bilirsiniz də, müxalifətdə bu sistem olanda partiyaların nümayəndələri var idi. Mən hələ İsmaili rayonunda işləyəndə Verbovka deyirlər da, heydərizm, Tural bəy, mən üzr istəyirəm, bunu mütləq sizə deməliyəm, çünki tarixdə qalacaq bu söz. Bir quruluşla, bir tayfe ilə, bir kriminal quldur rejimlə vuruşmaq üçün gərək onun mahiyyətini biləsən ki, o kimdir, nəcədir. Biz bugün siz də, mən də, bizim dostlarımız da, həbsdə olan qardaşlarımız da, bacılarımız da, bağlılarımız da, hansılar ki, bir 300 var, onlar heydərizmlə mübarizə aparırlar. Tural bəy, mən çox danışmayacaq.
Siz çok ben güzel istedim yani konkret mesela çünkü verbafı olun deyirsiniz de yani konkret, ona göre oldu. Konkret ben demek istedim ki heyderizm bunu demesem size başkalarını izah edebilmeyeceğim size. Heyderizm ideologiyadır. Bilirsiniz ki Azerbaycan'da iki ideoloji vardır. Musavatçılık ideologiyası bir de heyderizm ideologiyası. Heyderizmin ideologiyasını Azerbaycan tarihinde ilk mən vermişim tarifini. Heyderizm ne demektir? Bak bizim bütün söhbətimiz buradan başlayacak ki heyderizm ne demektir? Heyderizm ideologiyadır. Açıram size. Bu Azerbaycan tarihinde ilk defa bunu mən demişim ve sizin tarihte de kalsın. Heyderizm anti-milli, anti-islamçılıq, kanunsuzluğu ve yaltaqlığı, məddaqlığı, şərəf və ləyaqətsizliyi, rüşvət və korrupsiyanı fikir verin, nələr sadaladım mən. Dövlət səviyyəsində dövlət siyasəti edən rüşvət və korrupsiyanı və dediklərim sadaladıqlarımı, saxtakarlığı dövlət səviyyəsində edən tayfa, demək tayfa hakimiyyət quldur rejimi ideologiyasıdır. Bilirsiniz, komünizm ideologiyası var, demokratiya ideologiyası var, sosializm var, malcedizm var. Ne demek istəyirəm? Yani bunun adı niye Heydər Əliyevlə bağlı? Çünkü bu quruluşu Azərbaycanda heydərizm qurub. Ve bu siyasi faşəli institutunda Azərbaycana məhz Heydər Əliyev gətirib. 2000-ci il tarixdə Qudret Həsənquliyev katib olanda, onu İsmailli'da ilk rüşvəti ona İsmailli rayonunda katib olanda, demek kamera yazıp bunu hiç yerde hiç kim bilmir bunu. 2000-ci il tarihte ona 10 bin rüşvet verilmişti. Hele Azerbaycan Halk Cephesi Partisi'nin nümayəndəsi olanda içkili sen diyende içki içen dör bir 100 gram 200 gram içki verip ona 10 bin rüşvet verende kasete çaymıştılar. Ve Heydar ben niye heydarizmden danıştım? Bu heydarizmin metodudur. Sonra 2000-ci il tarihte Qudret Həsənquliyevin kardeşini qətli etdi. Qudretin qurbanı oldu. 2000-ci il tarixdə Qudret Həsənquliyevin özü deyir və əgər mən yalan deyirəmsə yaxın ki İlham Əliyev sizin verilişə baxır, Kamaləddin Heydərovda baxır. 2000-ci il tarixdə Heydər Əliyev Qudret Həsənquliyevi qəbul edir. Niyə Qudret Həsənquliyev? Azərbaycan Xalq Cəbhəsi Partiyası Elçi bəy dünyasını dəyişib. Artıq Xalq Cəbhəsinin sədri Əli Kərimlidir və Qudret Həsənquliyev də onun mavinidir. Və haralıdır Ermənistanlı. Mən niyə heydərizmdən danışdım? Tayfaçılıq sistemindən danışdım. Dedi ki, bir daha da üç dəfə görüşdük. İkisində İlham Əliyev oldu. Birində təhbətək görüşdük. Biz söhbət edirik. Gələ, mən prokurorluqda işləyirdim onunla 2000-ci ildə. Dedim, nə söhbət elədiniz ki? Dedi ki, onu heç kəs bilməyəcək. Dedim, istəyirsən, mən sənə deyim. Sizin aranızda nə söhbət olub? Dedi, onu heç vaxt bilmərsən. Dedim, sənə Heydər Əliyev deyib ki, sənin xalq cəbhəsində nə işin var? Mən 100 illik hakimiyyət qururam. Sən haralısan? Xalq cəbhəsi partiyasında nə qədər Qərbi Azərbaycanda, nə qədər Kürt, nə qədər Naxçıvanlı var, çıxardı oradan. Və Kamaləddin Heydərova tapşırır. Bəy, bu birinci dəfə deyil səslənir. Kamaləddin Heydərova və Odlar Yurdu İnstitutunun rektoru, Muğam Bankin direktoru idi, Veliyev. Hər ikisinə tapşırıq verilir ki, bu məqsədlə, Azərbaycan Xalq Cəbhəsi Partiyasını parçalamaq məqsədi ilə Qudret Həsənquliyeva milyonlarla pul verir. Və əgər yadınızdadırsa o proses, indi mən bilmirəm o vaxtı sizin neçə yaşınız var idi, Heydər Əliyev Xalq Cəbhəsi Partiyası kimi Qudret Həsənquliyevi tanıdı. Beynəlxalq təpki olandan sonra yenidən ona yeni bir partiya yaratdılar. Bütün Azərbaycan Xalq Cəbhəsi Partiyası. Yo belə çıxır ki bu yani biraz hörmətli yanaşıblar buna pul veriblər hörmətli yanaşıblar yoxsa ver, bildiyim qədərlə verbafqonu həmçində sındırıblar yoxsa necə desə keçən verilişlərinizdə hansınısa demişdiniz ki onu hansısa formada sındırıblar yani. Mən istəmədim bu rast siz istəyirsinizsə mən bunu deyim bu söhbət necə alındı söhbət 94-cü il hələ İskəndər Həmidov həbs olunmamışdı biz bunu mən bana geldim gördüm ki bunu o kadar döyüblər ki bunu çıxartdım oradan 8-ci polis bölmədən prokurorluqda işləyirdim. Hüseyin Muxtarovic də prokuror idi.
Və biz maşında belə bir söhbətlə edirik. Mən üzr istəyirəm dəfələrlə. Mən bilirəm ki, sizin veriliş intellektual bir verilişdir. İstəmirəm etik normalardan kənara çıxım. Soruşdum bundan ki, səni niyə belə bu günə saldılar da? Dedi ki, bəs Allah Fərəz Quliyevə nəhlət eləsin. Dedim, nə olub ki? Əvvəlki deputat. Hə, Fərəz Quliyevi məhz buna görə ikinci dəfə seçmədilər. Mənim bu söhbətimdən sonra. Deyir ki, Fərəz Quliyev 1991-ci ildə Heydəliyevin Ali Sovetin sədri olanda yana girir. Ali Sovetin yana görür, yoxdur. O vaxtda Xalq Cəbhəsinin bərk edən vaxtıdır. Fərəz Quliyev də mənəm deyirdi Naxçıvanda. Keçir istirahət otağına, üzr istəyirəm. Heydəliyevi əxlaqsızlıq etməyini görür. Mən lazımdırsa Qurani Kərimə, dünyada ən əziz nədir? Ər antdan gedirsiniz söhbət. Ata anamın yoruna and olsun. Qurani Kərimə and olsun. Şəhidlərin ruhuna and olsun. Dediyi sözü deyirəm mən. Yəni birinci qüdrət onlar haqqında, Heydər Əliyev haqqında demək belə deyək də anti şey əldə belə təhqiramız məlumatlar veribdir. Təhqiramız da deyilə, yəni olubsa indi mən bilmirəm o olub. Mən indi bilmirəm. Qüdrət Atanqulyev danışır. Mənə qüdrət deyir ki, Fərəz girib görüb bunu. Daskanalını deyirəm nə dedi mənə? Dedi ki, Fərəzə deyib ki, Fərəz, qoca kişiyəm da, indi sən bu aramızda qalsın. Ha. Amma, nəsə, uzun sözün qısası, Fərəz də bunu qüdrətə deyir. Heydər Əliyev prezident seçilən kimi Fərəz həbs olundu və o türmədə sındırıldı Fərəz Quliyev. Sonra qüdrət sındırıldı 94-cü ildə. Deyirəm də İskəndər Rəhmdan bizi çıxartdıq. Sonra da bunu veribabat elədi. Rüşvətlə sonra Çardiyanı 3 dəfə görüşdü və tapşırıq verdi ki, fikir verin, Binəqədi ərazisində Qüdrət Həsən Quliyevə şey ayrılmışdı. Nədir onun adı? Ofis ayrılmışdı. Hətta Ayvazalı kimi bir cəhbəçiyə 15 min pul verilmişdi. 1000 manatdan gedirdin, cəhbədən çıxırsansa, Əli Kərimliyin rəhbəri etdiyi cəhbədən çıxırsansa, 1000 manat pul cəhbədən çıx. 1000 manat pul cəhbədən çıx. Yəni, cəhbəni dağıtmaq üçün müxalifət partiyasını, müsavatı da eyni hel ediblər. Eyni qayda müsabatda da olub, indi bizim vaxtımız olanda o barədə danışarıq. Yəni, gəlin digər deputatlara da yer ayıraq. Yəni, siz mənə konkret qüdrətləndiniz. Bu çox təskülü oldu. Tənzilə Rüstəm Xanlının deputat olması. Bəy, Tənzilə Rüstəm Xanlı. Yəni, İlham Əliyev ondan vazgeçmədi. Məsələn, deyək ki, keçən seçkidə Rauf Arifoğlu ilə İqbal Ağazadə arasında böyük rəqabət oldu, səsküylü dairə oldu, Xətay 35 idi ya, dinsə idi, o dairə. Yəni, məcbur oldu ki, Əliyev o dairəni ləğv eləsin. Nə Rauf Arifoğlu deputat oldu, nə İqbal Ağazadə. Bu seçkidin demək olar ki, ən səsküylü dairəsi rayonu Neftçalı oldu. Amma tənzilədən vazgeçmədi İlham Əliyev. Niyə vazgeçmədi? Bəy, bunun üçün bu çox böyük bir şahəli problemdir. Söhbət ondan gedir ki, Sabir Rüstəmxanlı da vaxtilə xalq hərəkatında iştirak edib. Sabir Rüstəmxanlı da heydərizm bayrağının altından keçmiş bir adam. Yəni, o bayrağın altından, heydərizm bayrağının altından kim keçirsə, axı mən dedim, yaltaqlığı və şərəfsizliyi, ləyəqətsizliyi dövlət səviyyəsində çevirən, siz fikir verin də mən nə dedim? Sabir Rüstəmxanlı bir neçə dəfə Neftçaladan deputat seçilib. Sabir Rüstəmxanlıdan qabaq orada Arif Rəhimzadə seçilmişdi. Bunlar hamısı Heydərizm bayrağının altından keçəndir. Niyə tənzilə? Mən üzr istəyirəm. Ailə söhbətinə qarışmaq istəmirəm. Amma mən tənziləni təxminən 40 ildir tanıyıram. Təxminən 40 ildir tanıyıram. Tənzilə Azərtifakda hələ 70-ci illərin sonlarında mən orta məktəbdə oxudum. Mənim daim oğlu Rayboy müdür idi. Azərtifakda baş buxalter var idi orada, Qozbel Şamil tərəfindən. Hələ onda Sabir Rüstəmxanlı zad yox idi. Yəni, əxlaqsız kimi saxladığı bir qadın idi. Mən heç vaxtı dediyim sözün üstündə dururam. Sabir Rüstəmxanlının üzünə demişəm bunu vaxtı ilə. Nəsə, uzun sözün qısası. Fikir verin. Bəy, artıq hər yerdən mən dediyim bu birinci dəfə Azərbaycan siyasətinə mən salmışam bu söhbəti. Naxçıvan, Ermənistan, Qərbi Azərbaycan, Yeras mövzusunu mən atmışam. Mən Qərbi Azərbaycanlıları iki yerə bölürəm. Yerazlar, hansılar ki,
Azərbaycanda mövcud olan bu anti-milli hakimiyyəti tərəfdarı, hakimiyyətin belə deyək də qoruyub saxlanmasında iştirak edənlərə yer az deyirəm. Kimlər ki azadlıq uğrunda vuruşur, heydərizmlə mübarizə edirlər, onları Qərbi Azərbaycanlı sayıram. Hətta istər Talış, istər Ağdamlı, istər Göyçaylı heydərizmi müdafiə edirsən, mən məcazi mənada onlara da yer az deyirəm. Yəni nə demək istəyirəm? Bəy, hüquqşünasların digərlərindən fərqi ondadır ki, hüquqşünaslar fakta istinad edir. Bax, mən sizə deyirəm də, siz cavansınız. Heydərliyev hakimiyyətə cəhd elədi də 93-cü ildə. Gəlin başlayaq. O vaxtı ikinci post, yəni Milli Məclisin sədri idi. Bax, mən sizə sayıram, deməyəcəm kim haralıdır. Hamısı Qərbi Azərbaycandan, hamısı yer az. Gəlir Rəsul Quliyev, adı Naxçıvanlı Qərbi Azərbaycandan. Rəsul Quliyev gedir, kim gəlir? Murtuz Ələskərov. Murtuz Ələskərov gedir, kim gəlir? Oxtay Əsədov. Oxtay Əsədov gedir, kim gəlir? Sahibə Qafarova, Şəmkir Yerazı. Yəni, Milli Məclis əsas qanunvericilik orqanı ola-ola, son 30 ildə 4 Milli Məclisin sədri və Ziyafət Əsgərovu da götürsək ki, mavindir, 30 ildir Yerazların əlində. Yerazlarına, Qərbi Azərbaycanlıların yox. Və gəl, hansınla danışaq? Birdən sənin xətirəyə də Ramil Subov Qarabağlı deyil. Ramil Subov 1948-ci ildə Xocalıya Ermənistandan köçmüş. 1994-cü ildən bugünə qədər Daxili İşlər Nazirliyi əsas güc strukturu kimin əlindədir? Hamısı Yerazların əlindədir. Bəy, mən Polisə Nəzarət Şöbəsinin prokuroru olmuşam. Bakıda 39 polis bölməsi var. 35-i Ermənistanlıdır. Bakıda 11 rayon var prokurorluğun. 9-u Ermənistanlıdır. Milli Təhlükəsizlik, bunu dediyim, gəl keçək Milli Təhlükəsizlik Nazirinə. Milli Təhlükəsizlik Naziri Heydərliyev gəlir, kimi qoyur? Namiq Abbasovu. Əslən Qərbi Azərbaycandan. Namiq Abbasov bu ara baxanda biraz paradasını yedir. Namiq Abbasov gedir, kim gəlir yerinə? Eldar Mahmudov. Eldar Mahmudov kimdir? Əslən Qərbi Azərbaycandan. Eldar Mahmudov gedir, kim gəlir yerinə? Mədəd Quliyev, Qərbi Azərbaycandan. Ermənistanlı yerəz. Eldar, nədir adı? Mədəd Quliyev gedir, kim gəlir yerinə? Əli Nağıyev, Qərbi Azərbaycanlı Ermənistanlı. Bəyəm Qarabağda, bəyəm Şirvanda, bəyəm hər hansı bir yerdə, özür istəyirəm, bir adam tapılmır ki, bunlar elə güc strukturları kimin əlindədir? Dövlət nəyin üstündə qurulur? Dövlət qurulur. Demək, fikir verin. Prezident Yeraz, heç kəsə sir deyil, özdə əsilləri İraqdan gəlmək Yerazlar. İkinci post, Milli Məclis Yerazların əlində, hüquq mühafizə orqanlarının hamısı, Milli Təhlükəsizlik Nazirliyi, Daxili İşlər Nazirliyi və Baş Prokurorluq Yerazların əlində. Yəni nə demək istəyirəm? İzləyicilər bəlkə də yenə də qayıtmaq istəyirəm. Bəziləri 125 deputatın əsli 100 nəfərindən çoxu Qərbi Azərbaycanlıdır. Mən üzr istəyirəm, bəy, üzr istəyirəm sizdən. Ümumiyyətlə, Qarabağın və Zəngilanı, Qubadlıyın da ora daxil etsən, Dağlıq Qarabağın və Qarabağ və Zəngilan, Qubadlı, Zad zonası nə qədər əhalisi olur? Təxminən. Mən biləm ki, Ağdamın Sovetlər Birliyində 250 minə yaxın əhalisi olur. Hamısı bir yerdə 1 milyona yaxın var da. Yəni, sizə sual. O 1 milyon Qarabağlı və ətraf rayonlarını neçə Qarabağlı təmsil edir Milli Məclisi? Sizə sual verirəm. Bilmiyorum. Görürsünüz. Şirvanı götürəndə 5 milyondur. Bakıda, Bakı, Şamaxı, Kürdəmir, Göyçay, nə bilim, Ucar, Ağdaş. Buranı götürsən. 5 milyondur. 5 milyonun 5 nümayəndəsi yoxdur Milli Məclisdə, bəy. Mafiyalar da, bunlar mafiyadır. Yenə təkrar edirəm ki, Qərbi Azərbaycanda nə qədər insan, milyon insan köçübdür Azərbaycana. Naxçıvandan da həmçinin neçə yüz min insan yaşayır. Söhbət amma 5-10 nəfər ailədən gedir. O ailənin də ətrafında fırlanan, köləlik eləyən nökərlərdən gedir. Tənzilə Rüsamxanlı haraldı, bəy? Bəli? Tənzilə Rüsamxanlı haraldı, Amasiyadan.
O da galiba Azerbaycan'dan 9 da yaşına kadar galiba. Amasya'dan qovulayıblar, anası əxlaqsızlık etdiyinə göre oradan qovublar. Gəlib Balakənə. Balakəndə peşə məktəbini qurtarıb. Sonra da başlayıb ticarətlə məşğul olma, ticarətçi olub. Ne demək istəyirəm? Fəzail Ağamalı kimdir? Bak fikir, bəy, mən hüquq Ağamalı mühasibatı mı kızı barəsində bir məlumat mənə göndərdilər. Qonşuluğundan göndərdilər. Fəzal Ağamalı öz kızını o 17 yaşı olarken anasıyla birgə evinden qovubdu. Bəli. Mən deyirəm. Anasını da qovub, özünü de. Və qardaşı sadəcə qalıbdı bununla beraber. Fəzal Ağamalı ilə. Və səbəb də o olur ki, Fəzal Ağamalının kızı bu Günay Ağamalı həmin ərəfədə qonşuluqda olan bir nəfərlə münasibətdə olub Bəli. və bu mən daha münasibətdə olub, əlaqədə olub, ondan sonra Fəzal Ağamalı məni kişilik eləyibdir, ya toxunubdur kişiliyinə, bilmirəm nə tərsə, qovubdur qızını da, anasını da və uzun illər belə yaşayıblar və hətta oğlu anasıyla gizli-gizli görüşürmüş və uzun illər keçdikdən sonra bilmirəm kimlərsə araya girib və sair, ondan sonra barışıblar. Və Sumqayıt'da idi ya hardasa bu kız Günay Ağamalı bahçe müdürəsi işləyibdi. Yani mənə bahçadan müəllimələr elə məlumatlar verdiler ki, da burada açıp danışmaq istəmirəm də mövzu deyil. Yani belə bir adam, yani tek demirəm əxlaqı lap özü bilər, neyini, neyini, ama ki insanla rəftar, müəllimələrlə tabeliyində olan o müəllimələrlə rəftar, bahçadaki uşaqlarla rəftarda belə necə deyirlər, o bizdə el arasında deyirlər, yəni o şivən qadındır. Bu adam nətər gəlir indi deputat olur? Bu nətər Milli Məclisi xalqı təmsil Bey, eləyəcək? Tural Bey, ben sizden üzr istedim. Siz fikir verseniz sonra bizim danışımıza. Axı ben Heydər İzmir'den danışanda əxlaqsızlığı, Heydər İzmir ideologiyasının tərkib hissəsidir, əxlaqsızlığı mükafatlandırmaq. Siz fikir verin de siyasi fahişələr, hatta yeraz olmayanlar da, uşaq-muşaq, siz gözəl tanıdığınız o Tural Abbaslı, Rauf Arifoğlu, ne bileyim o digərləri var. Heç belə deyək de, onlar yeraz değiller. Yani Heydərizm dövründe əxlaqsızlığı mükafatlandırırlar. Satqınlığı mükafatlandırırlar. Tural Sadıqlı, sabahlarım siz de satılın, vicdanıma and olsun. Siz de mükafatlandırırlar. Yani Heydərizm ideologiyasının tərkib hissəsidir o. Fikir verin. Neftçalanıb da, siz Neftçaladan danışdınız da, Tənzilədən, Salyandan. Mən bir neçə gün qabaq Salyanda iki qardaşın narkotika satıb 100 min euro rüşvət alınmasına dair məlumat verdim. Zəng elədilər mənə ki, 25 min pul verdi ki, sil o videonu silmədim. O adamları buraxdılar. İndi mən demək, Salyanın 10 min Fransada vətəndaşı var, yaşayır. İnsanlar pis gündədir. Mən nə demək istəyirəm? Nantın yarası Bəli, İtalyanlıdır. Salyanlıdır. Yəni nə demək istəyirəm? Əlbəttə bizim psixologiyada, yəni bizim ideologiyamızda yerliçilik psixologiyası çox pisdir. Daha çox gözəl dediniz siz. Heydər Əliyev qoyub bunun əsasını. Mən sizə dedim, Heydər Əliyev əsasını qoyub. Fikir verin. Xalq Cəbhəsi partiyasında qüdrətdən başqa adam yox idi ki, yana çağırır deyir, git Xalq Cəbhəsini dağıt. Və yaxud da Fazıl Qəzənfər qızın, Məlumat Qəzənfər oğlu demirəm, Qəzənfər qızından başqa adam yox idi. Bəy, mən Fazıl Qəzənfər qızından elə şey danışaram sizə ki, dəhşətə gələrsiniz. Bu adam. Azadlıq qəzetində onun müsahibəsi var. Deyir ki, Şaumyan öləndə, Heydər Əliyev haqqında demişdi, Şaumyan öləndə Şaumyanın anasına məktub tapıldı. Ki, ana, türklərin hayfını aldım, 30 min türk qırdıq. Heydər Əliyev öləndə dedi, 100 belə məktub tapacağıq biz. Həmən Fazıl Qəzənfər oğlu bu günlərim qulluq edir. Həmən Heydər Əliyevi əxlaqsız adlandıran, əxlaqsızlığı bilən Qüdrət Həsənquliyev mükafatlandırılır. Həmən Tənzilə Rüstəmxanlıdır, nə zibildir, çöl qadını. Eşidirsən, bilirsən niyə gələ edir bunu İlham Əliyev? Bilirsiniz niyə edir bunu? Bilirsiniz niyə xalqın gözündə
əxlaqsızlıqları, tərbiyəsizləri seçir. Namusu, qeyrəti olanlar türmədə. O üç qızımız var ya bizim, Nərgiz, Sevinç, Elnarə. Üç qızımız da. Tənzilə fikir verin, Tənzilə. Tural bəy, fikir verin nə deyir Tənzilə? Yaxın siz də qulaq asmışsınız da. Mən Ermənistanda böyümüşəm və Dağlıq Qarabağda biz vuruşmağa bir ehtiyac yox idi. Yəni bir Ermənistanlı kimi abi. Fikir verin, təbəkkürlə. Deyir ki, amma Neftçalılar vuruşub, fikir verin. Və yaxud da Elman Nəsirov deyir ki, okeanda Akola İlham Əliyevi görəndə gizlənir. Belə təbəkkürlü insanları və yaxud da elə qüdrətin özünü götürür, və yaxud da elə Fazilin özünü götürür. Elman Nəsirovu götürür. Nə bilim, Fəzal Ağamaldan danışdınız siz. Bəy, Fəzal Ağamaldan elə şey danışaram ki sizə. O yeganə adamdır ki, Əbifəz Elçibəyin siyasi paşa adlandırdı. 1991-ci ildə Əbifəz Elçibəy Göyçəyə gəlmişdi. Dedi ki, ona sual verdilər ki, bəy, hakimiyyət dəyişsə, demokratiya qurulsa, komunistlərin aqibəti nə olacaq? Elçibəy də Elçibəy də dedi ki, onlar da bizim bağlılarımızdır. Hər şey təzədən başlamalıdır. Fəzal Ağamalı bilirsiniz nə dedi? Fəzal Ağamalı Göyçəydə dediyi sözü deyir ama. Dedi ki, Əlfəz bəylə mən razı deyirəm. Komunistlər asılmalıdır başda Heydər Əliyev olmaqla. Amma görün. Hafiz Əliyev kim olubdur? Xalq cəbhəsinin üzvü olubdur. Elçibəyin dövründə nazir işləyib, balıq nazir işləyib. Kimdir? Mən sizə hüquq mühafizə orqanlarından danışdım da yer azar zəbt eləyiblər. Və gəl indi siyasi partiyalara baxaq. Gəl siyasi partiyalara baxaq. Hansılar ki, Heydərizm bayrağının altından keçib adı partiyada. Amma kimə qulluq edirlər? Hamısı Heydərizmə. Gəl başlayaq Etibar Məmmədovdan. Milli İstiqlal Partiyasının, belə deyək də, Yeraz kampaniyasından. Milli İstiqlal Partiyası. Milli Dirsəliş Partiyası Neymət. İkisi də Qərb Azərbaycandan vedidəndilər. Fəzail Dığamalı, nə bilim, Ana Vətən Partiyası, Yerevanlı. O... Hafiz Hacıyev, üzr istəyirəm, Hafiz Hacıyev, Qudret Həsənquliyev, bunlar partiya rəhbərlərdir, güya. Hamısı Ermənistanlı. Yəni siyasəti də zəbt ediblər. Hüquq mühafizə orqanlarını da zəbt ediblər. Azərbaycanı işğal ediblər. Və üstəlik də sərvətimizi işğal ediblər. Mən istəyirdim siz mənə Dağlıq Qarabağdan sual verəsiniz. Siz. Mən onun cavabını verəcəm sizə. Dağlıq Qarabağda niyə imkan oldu ki, orada dövlət suverenliyimizi... Siz mənə o sualı verin, mən cavab verim. Deputatlardan əgər qurtardınızsa, kimi siz maraqlandırır? Bəlkə Qüdrətlə Kamaləddin Heydər Əliyev. Qısa toxunun, Dağlıq Qarabağ, Dağlıq Qarabağ yoxdur, sadəcə Sovet dövründə Dağlıq Qarabağ var idi və problem də oradan çıxdı. Qüdadi bəy də onu nəzərə tutur. Problem nədən yarandı? Fikir verin. Qısa toxunun zəhmət olmasa, çünki bir-iki başqa məsələ var. Bəy, mən başqa şey deyəcəm. Mən sizə maraqlı bir şey danışdım da, dedim ki, sizə elə şeylər açacağım ki, belə deyək də, o deyirlər, nə bilim, nəsə quyruğuzu görməyib nəmlə. Gədəbəydə, Ordubadda, qızıl yataqlarından çıxarılmış 25 ton qızıl bu dəqiqə Londonda Heydər Əliyevin, Balaca Heydərin adındadır. 25 ton qızıl. Mən hələ puldan vardan dövlətdən danışmıram. Arzu Əliyevanın hesabında Ərəbistan və Avropada, xüsusən Şveçariyada 18 milyard pul. Leyla Əliyevin adına 25 milyard, 40 milyarda yaxın Balaca Heydərin adına pul var. Onların bu Yeraz kampaniyasının birinin Arzu Əliyevədə tək olan pul 10 milyon xalqda yoxdur. Yəni, əgər biz götürsək, niyə mən son vaxtlar bu Ermənistan üstünə düşmüşəm? Mən yenə də deyirəm, hansı Qərbi Azərbaycanlı Azərbaycan şəhid olub, hansılar ki vuruşur bu rejimlə, baş əyirəm onların qarşısında. Amma fikir verin. Hakimiyyəti zəbt ediblər. İşğal ediblər hakimiyyəti. Zəbt yox. İşğal ediblər zəbt. Başqa şeydir. Demək, sərvətimizi zəbt ediblər. İşğal ediblər sərvətimizi. Yaxşı, biz, siz gözəl dediniz. Biz bölməmişik. Biz heç vaxtı müharibədə, indi siz o vaxtı yaxın gənc olardınız. 88-89-cu ildə biz meydanda olanda heç kim heç kimlə soruşmurdu sən haralısan. Haralısan söhbətini 69-dan Heydər Əliyev salıb. Rüşvətlə korrupsiyanı Azərbaycana Heydərizm gətirib. Dağlıq Qarabağla bağlı. Mən sizə dedim, Fəzail Ağamalı, Fəzail Ağamalı. Həmən Heydər Əliyev haqqında danışan, Hafiz Hacıyev Heydər Əliyev haqqında nələr demişdi. Və yaxud da nə demək istəyirəm? Yəni, bəy, mən Heydərizm deyəndə siz yağın ona fikir vermədiniz. Heydərizm ideologiyadır. Yaltaqlıq, məddaqlıq və siyasi faşəlik mükafatlandırılır, bəy.
Deyir kişi olmayın, kişi olarsan Tofiq Yağublu kimi damda olarsın. Kişi olarsan Ərzamin Salayev kimi damda olarsın. Kişi olarsan, qeyrətli kız olarsan dam olacaq yerin. Sevinç kimi, Nərgiz kimi, Elnara kimi yerin orada olacaq. Bəy, həm də anti-İslamçılıqdan danışdım. Bugün 3000-ə yaxın dindar qardaşlarımız qanunsuz səhvs edilir. Nədən danışaq? Böyük dərddir, bəy. Qaldı dağlı, Qarabağa, biz indi Dağlıq Qarabağa ölgəmişdim. Bəy, mən bilirəm, siz də Qarabağlısınız. Amma mən sizə bir söz deyim. Mən istəmirəm bunları açım. Vaxt gələr, sizə deyərəm mən. Qarabağ məsələsi, niyə Rus İmperiyası imkan verdi ki, İlham Əliyev və bizim igid qardaşlarımız, bacılarımız vuruşdu, qan tökdü. Bəy, mən sizə bir söz deyim. Dağlıq Qarabağda görün nə qədər şəhid verib, elə sənin Ağdamın, mənim Göyçayım, görün nə qədər, amma gör Tənzilə nə deyir, deyir, biz Ermənistanlıyıq, niyə vuruşmalıydıq orada? Nə demək istəyirəm? Bugün Qarabağ, Qarabağlıların deyil. Allahıma and olsun, Qarabağ Paşeyevlərindir. Qarabağda, mənim burada bir dostum var, Şveçariyada yaşayır, topçudandır. İndi siz məndən yaxşı, mən topçuda olmamışam da, dəkəm də siz oralarda böyümüşsünüz. Topçu Şuşanın bir tayıdır, gözəl deyirlər yerdir. Deyir, getdik, ata yurdumuzu bizi qovladılar. Mehriban Əliyeva topçuda Paşeyevlər dedi, şey, kurortlu şey dikir, sanatoriya dikir. Yəni demək istəyirəm ki, Şuşada kimdir? Xankəndində olan bütün villalar hamısı keçib Paşeyevlərin şirkətlərinə. Yəni bunu mənə tam orada olan adam dedi ki, nə villalar yoxdur o futbolçuların, o erməni futbolçu, nə biləm kimlərsə, dünyada o varlı ermənilər gəlir Şuşada Xankəndində villalar tikdirmişdi. Onların hamısı Paşeyevlərin şirkətinə keçibdi, Paşa Holdingə keçibdi. Və onu təmir elətdirib, onları artıq otel kimi, bahalı otel kimi, yəni günlük o tutulan istirahat mərkəzi kimi istirahata verirlər. Bəy, siz yaxın baxmışsınız da, bu yaxında görsətdilər Şuşada. Mən özümə bağışlaya bilmirəm, mən ömrümdə Şuşada olmamışam. Arzum odur ki, Azərbaycana qayıdanda Şuşaya mütləq gedim, Ağdamda olmuşam. Cıdır düzündə məncə də dedilər ki, bir çanik çay 35 manatadır. 35 manatadır. Şuşada, bəli. Şuşada və mürəbbi ilə 53 manatdır. Demək, qaziyə 80 manat verir. Demək, qazi aldığı bir aylıq maaşı 2 çanik çaya verməlidir da. Eləmi? Bir də bir söz deyim. Ola bilsin ki, indi mən sizin tutduğunuz taktikanı bilirəm mən. Amma qısa konkret deyəcəm. Burada beynəlxalq heydərizmlə mübarizə aparmaq üçün onların oyun qaydalarını pozmaq lazımdır. Bəy, oyun qaydalarını. 1995-ci ildən heydərizm nə qanunu qoyub, çox təəssüflər olsun ki, müxalifət də heydərizm qoyduğu oyun qaydalarını oynadı. Ona görə duzduq biz. Necə? Konstitusiya nəzərə tutursunuz 95-ci ildə? Yox, bəy. Oyun qaydaları, seçki qaydaları. Aha, ilk parlament seçkisi Heydər Əliyevdən sonra. 5 nəfər deputat təyin eləyirdi, 10 nəfər təyin eləyirdi və yaxud da proporsionalda keçirdi, buraxırdı. Sonra yavaş-yavaş sonra Müsavat Partiyası qələbə çaldı, Xalq Cəbhəsini buraxdılar. Xalq Cəbhəsi seçildi, Müsavatı buraxdı. Qırdırdı bir-birinə Müsavatla Xalq Cəbhəsini. Sonra nə elədi? İndi üzr istəyirəm, o avtobus müxalifətçiləri mən dəfələrlə üzr istəyirəm də indi o elmi sözdür. Prezervativ kimi istifadə edib atdı çölə. Yəni burada bəy, ikili standartlar da var. Nə mənada ikinci standartlar? Mən ola bilsin ki, mən yenə də deyirəm, sizin veriliş intellektual verilişdir. İstəyirəm fəlsəfi cəhətdən deyəm ki, fikir verin. Rusiya Parlamenti, Avropa İttifaqı, Avropa Şurası, Amerika Departamenti, bütün beynəlxalq qurumlar Rusiya Parlamentini tanımır. Prezidenti seçkilərini tanımadı. Hətta prezidentə cinayətçi qaldırdılar da, Rimski Statlıda, Rimdə. Belarusiyanın prezidenti tanınmır, axtarışa verilib və parlamenti tanınmır. Hətta Gürcüstanın 75 deputatı hansılar ki səs verdi, o qanunsuz o ina agent qanununa 75-inə də və İvanaşvili'nin 2 milyardı donduruldu. Sual. Azərbaycanla Belarusun nə fərqi var? Niyə Azərbaycanda prezident seçkilərini fikir verin ha? Orada deyir qanunsuzdur və tanımırlar.
Hatta Schneider, Almanya'da siz yaşadığınız Schneider dünenlere İsrail, dünen yok İsrail müsahibə verir. Deyir, biz maraqlıyız ki, İlham Əliyevlə müttəfiqlik edək. Bəyəm cinayətkarın mahiyyəti dəyişir. Cinayətkar da axı bu. Bir də deyim sizə, bəy, Dağlıq Qarabağla bağlı bir suala verməzdim. İlham Əliyevin və Heydər Əliyevin 30 ildə törətdiyi cinayətlər, terrorlar, qanunsuz on minlərlə insanları həbs etmək, minlərlə insanları, omonçuları və yaxud da Elmarı və yaxud da Talışı Çədanı və yaxud da Novruzəli və ailəsini qırmasını yüzün saya bilərəm. Yaxşı, hesab eləyək ki, Dağlıq Qarabağ məsələsində İlham Əliyevli orada heç nə yoxdur. Xalqımızın qeyrətli, namuslu uşaqları qanı ilə aldılar oranı, qanı ilə, canı ilə aldılar orada. Amma fikir verin, Xan kəndində parad keçirilir. Zəfər günü keçirilir. Tən tək çıxdı. Yəni mən almışam. Özünə çıxır öz adı. Bu günlərim Ermənistana baxın. Öz qazilərinə, öz şəhid olmuş onların da anlayışında şəhid var da nə qədər pul verirlər, bizdən nə qədər verirlər. Və Almaniyada bilmirəm, Fransada iki dənə ördəyi vursan burada 10 min euro şeydir, cərimədir. 10 min nə puldur? Olimpiya çempionuna 500 min pul. Ev, eşik, maşın. Mənə deyin görüm, əla. Özü olimpiya çempionu mənim Göyçəlim çıxdı. Hidayət Heydarov Göyçəlidir. Mənim həm kətlimdir, həm də bəlkə də indi demirəm, yaxınlığımız da var. Göyçəlidir. Nə olsun? Sən mənə deyin görüm, hansı titul böyükdür? Şuşada, Ağdanda şəhid olmuş status yüksəkdir, yoxsa olimpiya çempionu olmaq şüşədir? Bəli, olimpiya çempionu əla. Amma o qiyməti də sən şəhidlərə ver. Bəşə düz demirəm mən. O qiyməti, o pulu, o varı, o dövləti mən İlham Əliyevə təşəbbüs irəli sürmüşdüm ki, Dağlıq Qarabağdan nə qədər, indi siz deyirsiniz, mən dəhşətə gəldim. Dağlıq Qarabağdan nə qədər villa var, gözəl torpaq var, şəhid olmuş uşaqların balalarına versin. Özünə yox, Paşayevlərə yox, bəy. Bu qədər dözmək olmaz. Bu qədər haqsızlığa dözmək olmaz, bu qədər qanunsuzluğa dözmək olmaz. İlham Əliyev və atası Azərbaycan xalqına qarşı terror ediblər. Onlar etdikləri terrora görə cavab verməlidirlər. İlham Əliyev nə qədər Azərbaycan xalqına nə etsə də, bəy, 20 ildə törətdiyi cinayətlərə görə cavab verməlidir. Bu, Azərbaycan Respublikasının qanunudur. Bütün dünyada qanundur. Elmar Hüseynovu qətli edildiyinə görə, Raul Zayevi qətli edildiyinə görə, Ziya Bünyatovu qətli edildiyinə görə, Novruzəli bəy Talışı və iki oğlunu qətli edildiyinə görə, 310-cunu qətli edildiyinə görə. Yəni demək istəyirəm ki, heç də Dağlıq Qarabağda müstəqilliyimizin bərpa olunması o demək deyil ki, İlham Əliyevin törətdiyi Azərbaycan xalqı qarşısında cinayətlər yuyub getməlidir. İlham Əliyev Xəzər dənizi yox, sakit okean qədər qanın içindədir və o bu qana görə xalqın qarşısında cavab verməlidir. Dədə bəy, təşəkkür edirəm. Bu parlament necə keçdi, hər kəsə bəlli oldu və bir qrup Azərbaycanlı fəalın təşəbbüsü ilə Azərbaycan Xalq Parlamenti deyilən bir ideya ortadadır indi və Azərbaycan Xalq Parlamenti bu saxta parlament yox, Azərbaycan Xalq Parlamentinə xalqı çağırış edirik ki, bizim sözümüzə qulaq asasınız. Belə bir ideya var, hələlik ki, ideyadır və müzakirələr gedir. Maraqlıdır sizin fikirlərinizdə. Səhv mi etdi, düz mü etdi? Bəy, siz uşaq vaxtı Ağdamda böyümüşsünüz. Nasıl Bakıda böyümüşsünüz? 5-6 yaşıma kimi Ağdamda olmuşum. Yaxın görmüşsən də, bu rayonlarda ağac əkəndə, belə çoxlu bar gətirəndə əylir, ona dayaq qoyurlar da belə. Görmüşsən də belə dayaq qoyurlar ki, yıxılmasın. Bəy, həmən o parlamentin dayağı olmağa hazıram. Və sizə də minnətdarlığımı bildirirəm. Sevinc Osman qızına da minnətdarlığımı bildirirəm. Qurban bəyə də minnətdarlığımı bildirirəm. Nədir yadımdan çıxdı dostumuz, qardaşımız İsveçdə olan? Teymur bəyə də minnətdarlığımı bildirirəm. Abid bəyə də minnətdarlığımı. Niyə minnətdarlığımı bildirirəm? Bəlkə də məni anlamayacaq mənim müxalifətdə olan dostlarım. Amma şəxsi ambisiyaları qırağa qoymaq lazımdır. Hətta mən sizin kanaldan, bəli, mən verilişlərimdə Sevinc Osman qızını da,
nədir, qurbanı da, haradasa belə deyək də, onların müxalifətə qarşı etdiklərinə görə mən də etik normadan kənara çıxıb onlara artıq söz demişəm. Ancaq siz, məhz sizin təşəbbüsünüz oldu, sizin təşəbbüsünüz oldu ki, ümum küskiləri qırağa qoyaq. Biz nə qədər bir-birimizi ətini yiyəcək, bilirsiniz, bəy, mən bilmirəm, yaxın Azərbaycan dilində də keçiblər. Krılovun bir təmsili var, 200 il bundan qabaq yazıb. Mən rusca deyəcəm, Basnya Krılova, Lebed, Şuka, İraq. Yaxın, ola bilsin ki, Azərbaycanca bilməyəm, ana, rus məktəbində keçirlər bunu. Lebed, Şuka, İraq. Əldə edirlər yemək, yemək əldə edirlər ki, biz bir yerdə aparaq yiyək. Fikir verin. Lebed, da, mən bilməyəm Azərbaycanca Lebed nə deyirlər. Göyə uçur, balıq suya dartır, xərçəng də daldala gedir, hıddala. Və yeməyə-yeməyə dartırlar mənası budur. Və heç kəsə qismət olmur. Bax, bu günlərim, mən istəmirəm ki, Tural Sadıqlı, Sevinc Osman qızı, hətta Qurban Məmmədov, hətta mənim hörmətlə yanaşdığım, heç üzvü də olmadığım müxalifətdə olan qardaşlarım, istəmirəm ki, hələ bir tərəfə dartsın. İstəyirəm ki, hamımız arabanın qabağına keçək, yəni quruluşun qabağına keçək. Çünki xalq Turala baxır, xalq Sevincə də baxır, xalq mənə də baxır, xalq Milli Şuraya da baxır, xalq cəbhəsinə də baxır, xalq hər şeyə baxır, unutmaq lazımdır hər şeyi. Çünki gələcək balalarımızın naminə, çünki gələcək o şəhidlərimiz qan tökmədi ki, bu günlərin bir-birimizin ətin yiyəkdir. O şəhidlərimiz, o qazilərimiz, fikir verin, yüzdən çox qazı özünü öldürübdür. Yüzdən çox qazı özünü yandırıbdır. Əxlaqsızlıq baş alıb gedir milləti, narkotika baş alıb gedir, millət çökür, ölür və millətin ümidi kimədir? Bizlərədir. Və biz də bir-birimizi sancırıqsa, biz də bir-birimizi arxadan vırırıqsa, biz də bir-birimizin şəxsi ambisiyalardan bir-birimizi təhqir ediriksə, burada odan heydərizm, yerazizm olacaqdır. Biz Azərbaycanda elə quruluş qurmalıyıq ki, o quruluşda bütün insanlar xoşbəxt olsun. Hətta baxmayaraq ki, cinayətkərdir İlham Əliyevin uşaqları. Onların nəvələri də xoşbəxt olsun. Amma bu günlərim Azərbaycanda bir topa quldur, bir topa qan içən, millətin qanını içənlər özünü xoşbəxt sayırlar. Feyziyev kim olasıdır ki, Feyziyevin neçə milyon əmlakı var? İlham Əliyevin 20, siz məncə görsətmişsiniz də, Londonda siz görsətmişsiniz, səhv etməmsə siz görsətmişsiniz də əmlakıdır. Sevilin, İlhamın milyonlarla, milyardlarla dəyərində villaları var. Amma bugün siz də, mən də, harada yaşayırıq? Sən də qaçqın evində, mən də. Obisilər də qaçqın evində yaşayırıq. Niyə biz öz vətənimizə qayıtmalı deyirik? Niyə sən Ağdamı görə bilmirsən? Niyə Şuşanı görə bilmirsən? Niyə Vidadi İskəndərli atasının, anasının qəbrini görə bilmir? Biz vətənə qayıtmaq istəyirik. Ancaq bu rejimi, bu şeyi məhv etməsək mümkündür geri qayıtmaq. O da ki, bu sizin qaldırdığınız məsələni müdafiə edirəm və 5-50 yox, 10-50 əğimlə, əlimlə müdafiə etməyə hazıram, amma bəy, sözdə yox, əməldə etmək lazımdır. Söz başqa şeydir, əməl başqa şeydir. Bu günlərim Azərbaycanda elə bir kriminal rejim var ki, salam verəndə qonşuya, müxalifətçiyə salam verəndə həbs edirlər. Çətin problemdir, amma mümkündür. Mən baxdım, sizə də qulaq astım, Sevinç xanımın da teoriyasına, versiyalarına qulaq astım, Qurban bəyin də. Gəlin, gəlin bunları hamısını bircə bir yerdə çalışalım, vuruşalım. Bax, mənə deyin görüm, Tural Sadıqlının, Vidadinin, Qurbanın, Sevincin, Əli Kərimlinin, Vidadi Mirkamalın və yaxud da digər bölüşəsi nəyimiz var? Heç bir şey bölüşəsi, heç nəyimiz yoxdur. Bizim xalqın qarşısında, bizim gələcəkdə 5 il, 10 il, 20 il heydərizm qalsa, inan Allaha, Tural bəy, siz məndən cavansınız. 15 il, 20 ildən sonra millət Turalı qınayacaq, millət müxalifəti qınayacaq, millət bu günlərin qurbanı qınayacaq. Sevinci Vidadini ki, niyə? Axı sizin imkanınız var idi bu şərait yaratmaq. Odur ki, sizin təşəbbüsə mən də qoşuluram, amma xahiş edirəm. Səmimi qəlbdən xahiş edirəm ki, gəlin bunu birgə işləyək başla, ambisiyaları qoyaq, maddi marağı qoyaq qırağa. Belə deyək, xalqın xatirinə, şəhidlərin ruhu xatirinə, gələcək balalarımızın xatirinə bu millətə gəlin xilas edək. İnşallah. Olacaq. Təşəkkür edirəm.
Çox sağ olun. Bir daha da bəy sizə minnətdaram. Bəy deyim mən o sonda mən açqını niyə taxmışam? Sizə demişdim bu tamaşaçılara deyirəm ki, bu məni zəhərləyəndən sonra müəyyən problemlər olur gözümdə. Yaş gəlir ona görə taxıram. Yəni ağlamaq yox. Yəni gözümdə problemlər olur ona görə taxıram. Qov bunu bir şey kimi qəbul edirəm. Çox sağ olun, minnətdaram. Nə vaxt istəsəniz. Məni də dəvət edə bilərsiniz. Mən də öz fikirlərimi deyərəm bir hüquqşünas kimi. Mən də kömək eləyərəm. Mən də bir işin üzündən yapışaram. Mən də birliyə çağıraram. Amma səmimiyyətdən olmalıdır bu. Ürəkdən olmalıdır. Neysə xatirinə yox. Oldu mu bəy? Oldu. Eşq olsun, təşəkkür edirəm. Sağ olun, minnətdarım. Görüşmələrək. Bizimlə Vidadi İskəndərli idi. Təqdimata ehtiyac yoxdur. Vidadi bəy də tanıyarsınız. Salamat qalın.